Dostlar, çox sual verməyin, tələsirəm. Yenə Milli Qocalar evini üzr istəyirəm. Milli Məclisə ziyarətə gedirəm. Bəzi qocaları ziyarət eləyəcəm. Amma bildiyiniz kimi mən hər ziyarətə gedəndə adət-ənənələrimizi pozmuram. Əli boş getmirəm. Keçən dəfə Milli Məclisə ziyarətə gedəndə bildiyiniz kimi bəzi deputatlara qoz xiyar aparmışdım. Bu dəfə isə əlim aşağıdır. Ta bağışlasınlar. Olanımız budur. Bu dəfə paz aparıram. Gördüyünüz kimi paz almışam. Bəzi deputatlar mənə mesaj göndərmişdi ki, ay mehman, paza ehtiyacımız var, paza. İndi aparıram. Ta bu pazı o bəzi deputatlar necə istifadə eləyəcək, onu bilmirəm. Tək xətə çatmasınlar, xətə. Görüşəcəyik.